Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edə bilirsiniz. Kanala abunə olub videoları beğenmeyi unutmayın. Bakı Metropoliten İkisinin sabiq rəisi Tağı Əhmədov dəfn olunub. Ölkəz xəbər verir ki, mərhum Günəşli qəsəbəsində yerləşən qəbiristanlıqda torpağa tapşırılıb. Dəfn mərasimində Tağı Əhmədovun qohumları, keçmiş iş yoldaşları, İctimai xadimlər və media nümayəndələri iştirak ediblər. Qeyd edək ki, Tağı Əhmədov uzun sürən xəstəlikdən sonra oktyabrın 18-də vəfat edib. Tağı Əhmədov 1948-ci il fevralın 1-də Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Yuxarı Remeşin indiki Güney Qışlaq kəndində anadan olub, 1965-ci ildə Naxçıvan Kənd Təsərrüfatı Texnikumunu, 1977-ci ildə Azərbaycan Politexnik İnstitutunu, 1987-ci ildə Azərbaycan İnşaat Mühəndisləri İnstitutunu bitirib. Tağı Əhmədov 1965-ci ildən Əbadanlıya zavodunda fəhlən 1970-1994-cü illərdə Bakı Metropoliteninin tunel qurğuları və yol xidmətində tunel fəhləsi, böyük tunel ustası, distansiya rəisi 1994-1998-ci illərdə tunel qurğuları xidmətinin rəisi 1998-2014-cü illərdə Bakı Metropoliteninin rəisi vəzifələrində çalışıb 2014-2022-ci illərdə hakim Yeni Azərbaycan Partiyasının Yasamal rayon təşkilatının sədri müavini, daha sonra sədri olub o. Fəxri Dəmiryolcu, Bakı Metropoliteni veteranı Ədöş nişanları, Şöhrət ordeni və əməkdar mühəndis Fəxri adı və nişanı. Ölkənin iqtisadi inkişafında xidmətlərinə və Azərbaycan elminə verdiyi töhfələrə görə akademik Yusif Məmmədəliyev adına medalla təltif olunub.